Şəmkir rayonu Əliyaqoblu kənd sakini 70 yaşlı Əliyev Zahid Azərbaycan xalqına müraciət edirəm. Mən artıq Şəmkir rayon icra hakimiyyətinin Əliyaqoblu kənd nümayəndələrinin bələdiyyəsinin günahı ücbatından, rüşvətxorluğun sürətli inkişafından yoxsulam və imkanım yoxdur ki, özümü müdafiə edə bilim. Mənim əmlakımı, atamın mənə verdiyi əmlakı əlimdən alıblar və bu haqda mən Gəncə İnzibati İqtisadi Məhkəməsinə müraciət etmişəm ki, o saxta sənədlər ki, nümayəndəlik veribdir ora, onları etibarsız hesab olunsun. Bu məqsədlə mən məhkəməyə getdim, məni orada kəndlimiz, başqa demək, işlə əlaqədar orada olanlar elə bildilər ki, mən öz kəndimizə kömək eləmək məqsədilə getmişəm, ancaq elə əlaqə yox idi, mənə yaxınlaşdı Vidadi adlı birisi və başladı, məni şillə ilə vurdu, söhüş döydü, heç olmasa bu bir 35 dəqiqə belə çəkdi, ondan sonra mən əlaçsız qaldım ki, demək, polisə, Gəncə polisinə müraciət edim. İndi hazırda Gəncə polisi araşdırma aparır, indi nə səviyyədədir, mənim də gözüm necə var idi qara, elə qara da qalıbdır. İndi qorxuram ki, kör olam, ya nə olam, artıq mənim, bax bu yaşda məni çox qorxudur, narahat edir, onlar da mənə rahatlıq vermirlər. Xahiş edirəm Azərbaycan xalqına, Azərbaycan dövlətinin rəhbərinə, Prezident İlham Əliyevə səslənirəm. Xahiş edirəm mənə, əmlakımıza qayıtmaq üçün köməkli eləyəsiniz. Mən dəfələrlə sizə müraciət etmişəm, ancaq bir dəfə də olsun mənə kömək etməmişsiniz. Xahiş edirəm, diqqətinizdə saxlayın. Xahiş edirəm, mənim bu vəziyyətimi, mən əmlakımla qədər artıq məni kör eləyiblər. Xahiş edirəm, mənə kömək edin, unutmayın. Dəfələrlə mən sizə demişəm, amma heç bir reaksiya görmürəm.